Hipotiroz qalxanvari vəzi hormonlarının uzun müddətli və davamlı çatışmamazlığı nəticəsində yaranan sindromdur. Bizim günlük praktikamızda daha çox birincili hipotiroza rast gəlirik ki, burada da əsas səbəb qalxanvari vəzin özündə olur. Hipotirozun əlamətləri deməli, müxtəlif olur, qeyri-spesifik olur və bəzən də kasad olur. Xüsusən də əgər hipotiroz xroniki autoimmun tiroidit fonunda yaranırsa, bu zaman demək, hormonların azalması tədricən baş verdiyinə görə orqanizm bu prosesə adaptasiya olunur və adətən belə xəstələrdə simptomlar çox olmur. Hipotiroidin kliniki əlamətlərinə çəki artıqlığı, çəki verə bilməmək, ümumi zəiflik, yorğunluq, yuxululuq, apatiya, emosional sferada dəyişikliklər, saçların nazikləşməsi, kövrəkləşməsi, tökülməsi, diqqətin, yaddaşın zəifləməsi, qadınlarda menstrual siklin pozulması, sonsuzluq, öd yollarının diskineziyası, qəbizliyə meyillik, ürək döyünmələrinin sayının azalması, anemiya və s. ola bilər. Gördüyünüz kimi bu simptomlar müxtəlifdir və bir çox hallarda rast gəlinə bilər. Ona görə də əgər xəstələrdə belə bir simptomlar varsa və xəstələr hipotiroidin risk qrupuna aiddirsə, onlara periodik olaraq qalxanvari vəzi funksiyalarını yoxlamaq tövsiyə olunur.